Salam əziz tamaşaçılar, Antalya'dan növbəti videomuz devam edir, çekilişlerimiz devam edir. Hal-hazırda biz Antalya Mərkəz Yax Limanına inmeye çalışacağız. Gördüğünüz bu liftin önündeyiz, bu lift vasitəsilə aşağıya inəcəyik. Çok güzel bir lift quraşdırılıb burada, asansör. Bu lift vasitəsilə aşağıya inirik və oradan da tarixi kale içine doğru keçəcəyik inşallah. Buralar çok güzeldir. Mənzərəsi olan büyük restoranlar var. Və buralara mütləq baş çəkin inşallah. Bəli əziz dostlar, hal-hazırda lifti gözləyirik və buradan Antalya'ya baxırıq. Buradan Antalya'ya baxırıq. Çok güzel mənzərə var, mükemmel mənzərə var. Aşağıda yax da var, qala duvarları, turistler. Bir sözlə buradan mükemmel mənzərə var. Yolunuz bura düşsə, ayaqla düşməklənsə, mütləq liftlə aşağı enin və buradan bu mənzərəni seyr edin. Hal-hazırda liftin içiyle aşağı doğru inirik. Ve demek olar ki Yat limanının 50 metr yaxınlığındayıq. İndi inşallah oraya doğru gedəcəyik. Burada o çok büyük növbə var. Lifti gözləyir hamı. Qaydanda problem var. Artık aşağıdayıq. Burada da Yelken Kafe Restoran, Kuzey Kıbrıs Türk Cumhuriyeti'nin səfirliyidir. Her halde lift aşağıdan belə görsənir. Yuxarıdan indi aşağıya. Ve artık Yat Limanının tam yaxınlığındayıq. Alanya'da da bizde belə liman var, böyle gemiler var, görmüşsünüz videolarda. İndi isə Yat limanını size göstereceğim inşallah. Emniyet Müdürlüğü, Deniz Limanı Şube Müdürlüğü var orada binası. Sahibinden satılır, yaxta da satılır. Bu gördüğünüz ise dondurmacıdır. Dondurmacının önündeyik. Marojna alırıq, dondurma alırıq. Bu bina ise Antalya Ulaşım Hizmetleri Kaleçi Yat Limanı Müdürlüğü'nün binasıdır. Barbaros Hayrettin Paşa'nın büstü koyulub burada. Asıl adı Hızır olan Barbaros Hayrettin Paşa. Bəli, gəmilər, yaxtalar dolur, sərnişinlərlə dolur və hərəkətə başlayırlar yavaş yavaş. Biz isə qabağa doğru, o tərəfə doğru gedəcəyik. Antalya Yat Limanı çox böyüdü. Uzun uzadı yoldu, hər tərəfi restoranlar, kafeler, gəmilər burada, yaxtalar çoxdur. Çok maraqlıdır. Daha bir dondurmacı var burada. Burada ise İskele Cami var, mescid. Ve buradan kale içine doğru hərəkət eləmək mümkündür nərdivanlar vasitəsilə. Ama biz oradan yəqin ki qalxa bilməyəcəyik uşaqla. Və başqa yol axtarmaq lazımdır kale içinə daxil olmaq üçün. Burada isə midyələr satırlar. Limon sıxırsan və yeyirsən. Ya
Bəli, əziz tamaşaçılar. Yat limanı, restoranlar, kafeler, yaxtalar, palma ağacları. Orada Alanya'da olduğu kimi mayak var. Çıxıntı vasitəsilə mayaka doğru ilerleyirsən. Və möhtəşəm Antalya mənzərəsi. Bəli, əziz tamaşaçılar. Yax limanından olan videomu da yekunlaşdırıram. Önümüzdeki videolarda, inşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.